Amerika Birləşmiş Ştatları Rusiya ilə vurışmaq istəsə, o zaman bu xüsusi hərbi əməliyyata bənzər münaqişə deyil, tamamilə fərqli müharibə olacaq. Bunu Rusiya prezidenti Vladimir Putin deyib. Biz sülh istəyirik və əgər Amerika Birləşmiş Ştatları Rusiya ilə döyüşmək istəyirsə, deməli bu tamamilə başqa bir müharibədir. Bu xüsusi hərbi əməliyyat deyil. Yaxın Şərqə baxın, doğrudanmı orada xüsusi hərbi əməliyyat gedir? Həqiqətən müqayisə etmək mümkündürmü deyə Putin əlavə edib.